Bakıda Azərbaycan travmatoloq və ortopedlərinin 3-cü beynəlxalq qurultayı keçirilir. Azərbaycan, Rusiya, Türkiyə, İsrail və digər ölkələrdən 300-ə yaxın ortoped travmatoloqun iştirak etdiyi qurultayın məqsədi həkimlərin təcrübə və bilik səviyyələrinin artırılmasıdır. 10 bölmə üzrə keçirilən qurultayda müxtəlif sahələr üzrə məruzələr dinlənilib. Xəstəliklərin fərqli müalicə üsulları, müasir ortopediya və travmatologiyanın ölkəmizdə tətbiqi ilə əlaqədar nəzəri təcrübi təqdimatlar olub. Azərbaycan ortopediya cəmiyyəti üçün çox vacib bir gündür. Bugün Azərbaycanda həm Rusiya, həm İsrail, həm başqa ölkələrdən və Türkiyədən hocalar gəlib bugün Bakıda bu elmi konferansı biz keçiririk. Biz məcburiyyətindəyik, sona qədər öyrənək və öz bilimimizlə bölüşək. Və bu qurultaylar bu imkanı bizə yaradır.